Kayseri'de yerleşen 1. Komando Brigada Komandanlığında RGS 2023 təlimi hava desant əməliyyatı üçün bölgəyə gedirik. Qardaş ölkə Türkiyənin təşkil etdiyi bu təlimdə 9 ölkə iştirak edir. Oktyabrın 2-sindən ərazidə olan komandolar təlimin sonunda əvvəlcədən hazırlanmış ssenariyə uyğun tapşırıqları icra edəcək. Türkiyə Milli Müdafiə Nazirliyinin təşkilatçılığı ilə biz hərbi təyyarə ilə birbaşa təlim bölgəsinə yollanırıq. Planlama üzrə bir nasazlıq baş verməsə, bu gecə baş tutacaq hava desant əməliyyatı zamanı C-130 təyyarəsindən desantlar atlayarkən biz də onları çəkəcəyik. Maraqlı bir an. Təlimlərin bir maraqlı da tərəfi təlimlərə məhz hərbi təyyarə ilə getməkdir. Bu dəfəki həyəcanlı səfərimizin daha bir həyəcanlı səbəbi var. O da hazırda bizim təlim bölgəsinə yollandığımız hərbi təyyarənin pilotu çox profesional xanım pilotdur. RGS 2023 hava desant təliminin baş tutacaq ərazi Kayserinin RGS bölgəsinə gəlib çatdıq və buradan təyyarədən enən media mənsubları həmin təlimin keçiriləcəyi əraziyə yollanır. Hava qaralınca gecə atlayışları üçün hazırlıq bitir. İlk etapda 18 nəfərdən ibarət kəşfiyyat qrupu terrorçuların məskən saldığı ərazilərə enərək ikinci qrupun bölgəyə daxil olması üçün təmizləmə aparmalıdır. Atlayışlar 13 min fit hündürlükdən həyata keçiriləcək. RGS 2023 təlimləri start götürdü və hal-hazırda desantlar bir müddətdən sonra bu hazırda gördüyünüz təyyarədən atlama gerçəkləşdirəcəklər. Ssenari üzrə hərəkət edilir və ssenariyə görə ilk bu təyyarədən atlayan qruplar kəşfiyyat xarakterli əməliyyatı yerinə yetirəcəklər. Şərti düşmən, yəni terrorçuların olduğu əraziləri təxmin edib, həmin əraziləri təmizlədikdən sonra digər qruplara xəbər verəcəklər. Bir neçə dəqiqədən sonra həm həyəcanlı və həm də maraqlı və olduqca qürurlu görüntülərə şahidlik edəcəyik. Paraşütünüz və nəfəsləriniz geniş, uçuş yolunuz və bahtınız açıq olsun. Tamam. Hazır mısınız? Vay, hazır. Hazır mısınız? Vay, hazır. Sübh tezdəndir və RGS 2023 təliminin ikinci gününü yaşayırıq. Bayrağımız dalğalanır. Təlimdə iştirak edən 9 ölkə bugün əvvəlcədən tərtib edilmiş ssenari əsasında təlimin son final gününü yerinə yetirəcək. Ssenariyə görə dünən gecə ilk qrup, kəşfiyyat qrupu terrorçuların ərazisinə enməli və oranı terrorçulardan təmizləyərək ikinci qrupa xəbər verməlidir. Bəli, birinci gün yekunlaşdı və artıq təlimin ikinci günündə öncədən hazırlanmış ssenariyə əsasən ikinci qrup əraziyə enəcək və orada mülki şəxslərin xilas edilməsi və onlara humanitar yardımın göstərilməsi prosesi icra ediləcək. Təlimin başlamasına çox qısa bir müddət qalıb, hazırlıqlar son tamamlama işləri ərəfəsindədir. Bu məqamda isə mən istəyirəm təlimin ikinci əsas hissəsi icra ediləcək ərazinin mərkəzini göstərim və burada təlim zamanı nələr olacağını izah etməyə çalışacağım. Gördüyünüz o çadırlarda sivil insanlar yerləşib. Onlar burada ssenariyə uyğun olaraq terrorçuların belə deyək əhatəsində olan, orada əsirlikdə olan insanlardır və təlimin ikinci günündə həmin insanların xilas edilməsi və ərazinin terrorçulardan təmizlənməsi prosesi gerçəkləşəcək. İlk olaraq desant qrupları əraziyə enəcək, terrorçularla mübarizə aparacaq. Orada təpəlikləri kontrol edəcəklər, tamamilə hədəflər məhv edildikdən sonra, ondan sonra
Orada hər hansısa bir terrorçular tərəfindən quraşdırılmış silah, bomb, partlayıcı maddələrin olub-olmaması kontrol ediləcək. Daha sonra isə tam ərazi terrorçulardan təmizləndikdən sonra terrorçuların əlində olan əsirlər azad ediləcək və onlara həm humanitar yardımın gətirilməsi, həm də AFAD ekiblərinin və digər sağlıq ekiblərinin bura gələ bilməsi üçün yollar açacaqlar və təlimdə bütün bu qurumların əməkdaşları öz avadanlıqları ilə, öz maşınları ilə hazır vəziyyətdə gözləyirlər və qeyd edim ki, partlayışlar da gerçək partlayışlar olacaq, əsl partlayışlar olacaq və burada tam Türkiyənin illərdir apardığı antiterror əməliyyatlarında keçirdiyi əməliyyatları təlimdə birbaşa izləmək şansımız olacaq. Gecə 13 min fit yüksəklikdən atlayaraq kəşfiyyat aparan desantların xəbər verməsi ilə indi təlim ssenarisi çərçivəsində 12-ci Hava Nəqliyyat Baş Komandanlığından havaya qalxan C-130 və C-160 təyyarələrindəki 180 paraşütçü komando bölgəyə eniş edir. Paraşütlə tullanan komandolar şərti düşmənin döyüş mərkəzlərinə qarşı əməliyyat həyata keçirir. Ssenariyə görə hal-hazırda həmin terrorçu qruplaşmaların hədəfləri bir-bir məhv edilir və terrorçuların sivil insanların ərazisində yerləşib tələ qurduqları, özlərinə məskən seçdikləri bölgələr hədəf alınır və hal-hazırda həmin görüntülərə şahidlik edirsiniz və terrorçuların ərazidən çıxa bilməməsi üçün burada qurulan körpü partladılacaq hal-hazırda və terrorçuların bu ərazidən uzaqlaşmasına icazə verilmir bununla və bu partlayış nəticəsində terrorçular tamamilə məhv edilir, ərazidə olan yerli əhali xilas edilir. Daha sonra isə əraziyə desantlar tərəfindən təchizat gətiriləcək. Bölgədə silahlı pilotsuz uçuş aparatı ilə hədəflər vurulur. Düşmən bölgəsinə helikopterlə atılan artilleriya ilə bölgənin dominant nöqtələrindəki hədəflər məhv edilir. Və uğurla yerinə yetirilən əməliyyatın davamında bölgə nəzarət altına alındıqdan sonra AFAD və Qızıl Aypara rəsmiləri humanitar yardım üçün helikopterlərlə əraziyə gəlirlər. Bayraq uğrunda aparılan bütün mübarizələrin sonunda olduğu kimi təlimdə də bayraqlar dalğalandı. Azərbaycan bayrağını silahlı qüvvələrimizin mayoru Rasim Ələkbərov dalğalandırdı.